Salamlar hər kəsə, Kodera kanalına xoş gəlmisiniz. Bu kanalda proqramlaşdırmanı tamamilə sıfırdan öyrənəcəyik. Əvvəlki heç bir bilik lazım deyil, sadəcə maraq və öyrənmə həvəsi kifayətdir. Bu ilk dərsdə sizə proqramlaşdırmanın nə olduğunu, dərs boyu hansı proqramlardan istifadə edəcəyimizi və kodları harada necə yazacağımızı izah edəcəm. İlk öncə gəlin proqramlaşdırmanın nə olduğundan başlayaq. Proqramlaşdırma kompüterin nə edəcəyini deməkdir. Biz insanlar arasında necə ünsiyyət qururuqsa, kompüterlə də proqramlaşdırma dili vasitəsilə ünsiyyət qururuq. Sadə dildə desək, proqramlaşdırma kompüterə tapşırıq vermək üçün yazılan kodlardır. Məsələn, bir düyməyə kliklərikdə səhifə dəyişsin, istifadəçi məlumatlar daxil etdikdə onu yadda saxlasın, rəng dəyişsin, şəkil görünsün, hesablama aparılsın və s. Bunlar hamısı proqramlaşdırma daxil olan komponentlərdir. Bizə nə lazım olacaq? Bu dərsləri keçə bilməyimiz üçün ilk öncə browserimizə daxil oluruq və buradan Visual Studio yazdıqda Enter vururuq. Birinci açılan sayta daxil oluruq. Download for Windows vurduqda artıq kompüterimizə yüklənmiş olacaq. Daha sonra install edirik. Bu saytın linkini videonun açıqlamalar hissəsinə də əlavə edəcəm. Bütün kodlarımızı Visual Studio Code adlı proqramda yazacağıq. İlk öncə proqramımızı açırıq. Daha sonra buradan New File edirik. Faylın adını index, əsasən HTML fayllarında index adından istifadə olunur. Daha sonra nöqtə HTML uzantısını əlavə edirik. HTML uzantısını niyə əlavə edirik? Bizim browserimiz və kod editörümüz bunun HTML faylı olduğunu bilsin deyə sonuna HTML uzantısını əlavə edirik. Enter'ə vurduqdan sonra faylı hara save edəcəyini soruşur. Daha sonra bir daha Enter'ə vururuq və gördüyümüz kimi index.html faylımız yaradıldı. Bu faylı yaratmağın başqa bir yolu, ekrana gəldikdə sağ düymə New Text Document faylı yaradırıq. Index.html yazdıqda artıq bizdən bu faylın uzantısının dəyişdirilib dəyişdirilməyəcəyini təsdiqləməmizi istəyəcək. Yes vurduqda isə index.html faylının ikonu dəyişib browserimizin ikonu ilə eyni olacaqdır. Və budur HTML faylımız yaradıldı. Daha sonra buna sağ klik edib Open with Visual Code edirik və faylımız açıldı. Gəlin artıq ilk kod nümunəsini yazaq. HTML-də bütün hər şey taglər arasında yazılır. Tag nədir? Gəlin sadə bir nümunə ilə göstərək. Kiçik dir işarəsi P, böyük dir işarəsi. Artıq P tagini yazmış olduq biz. Bütün taglər açılır, daha sonra bağlanır. Yəni tagin açılışı budur, tagin bağlanışı isə budur. Biz artıq P taginin arasında nə yazsa, bizim browserimizdə, web səhifəmizdə görünmüş olacaq. Məsəl üçün, gəlin yazaq Kodera. Yazdıqdan sonra Ctrl-S edirik. Və yaxud da hər dəfə Ctrl-S etməmək üçün fayla daxil olub, buradan autosave aktivləşdirmək lazımdır. Gəlin yoxlayaq. Yaratdığımız HTML faylın üzərinə kliklədikdə artıq browserimizdə bizim Kodera yazısının göründüyünü görəcəyik. Gəlin dəyişək yazının içini. Məsələn, Kodera ilk dərs yazaq. Gəlib buradan səhifəni yeniləyirik. Kodera ilk dərs yazısını görmüş oluruq. Bu kodla biz sadə web saytın bir hissəsini yaratmış olduq. HTML-də hər şey taglərlə yazılır. Tag hansısa elementi göstərmək və ya idarə etmək üçün istifadə olunan kod hissəsidir. Məsələn, yazırıq H1 yazıb, Enter-ə vurduqda Visual Studio bizim yerimizə bunu tamamlayır. Məsələn, bunun arasında salam yazsaq, səhifəni yeniləsək, bizim saytımızda salam yazısı görmüş olarıq. Dərsləri necə keçəcəyik? Gəlin bu haqda bir balaca danışaq. Qısa nəzəriyyə formasında olacaq. Əsas məqsədimiz praktiki kod yazmaq üzərində olacaq. Sadə layihə üzərində tətbiqləri həyata keçirəcəyik. İlk mərhələdə öyrənəcəyimiz texnologiyalar HTML, struktur qurmaq üçün istifadə edəcəyik. CSS dizayn vermək üçün istifadə edəcəyik. Bootstrap hazır dizayn komponentləri, JavaScript isə funksionallıq və interaktivlik üçün istifadə edəcəyik. Əgər sən də sıfırdan proqramlaşdırma öyrənmək istəyirsənsə, kanala abunə ol, bildirimləri aktiv et və növbəti dərsdə biz artıq HTML ilə ilk web səhifəmizi yazacağıq. Suallarınızı və fikirlərinizi yazmağı unutmayın. Görüşənədək.